İki bir gün bir dənə şeytan bir nəfərlə həm səfərə çıxmışdılar. Öçüstüb namazının vaxtı oldu. Bu şeytanla həm yoldaş olan bu kişi bilərək də kəstən süy namazını qılmadı. Vaxt gəldikdə düşdü o tənamazına. Yenə kəstən bilərəkdən zühr və əsr namazlarını qılmadı. O çı axşam mötüşdü, axşam malzanı oldu. Məhriblə eyşanı da vəyliklə Beş vaxt namazı qəsdən tərk elədi. Namazın qılmadı. Bir öcə axşam oldu. İstədilər istirahətləsindən damın altında. Deyir şeytan bu namaz qılmayan, beş vaxt namazın tərk edən insana dedi ki, mən sənlə bir ağacın altında, bir damın altında uzanmaram istirahət edərəm. Çünki desən bu gün 5 dəfə bilərəkdən namazı qov hər cəlif sən namaz oxalmalı oldun. Şeytan dedi, ki, bu kişi dedi ki, ev yuxuda vuruşun damın altında uzun istirahat edib. Şeytan dedi ki, qorxuram, orada da istirahat eləyəm. Çünki bilirəm ki, birdən Allah Mütalə əzab eləsə, əzab göndərsə, bir qəlaq göndərsə, sənə görə Allah Mütal məni də o bəlağın içində aparır. Üçləcə əgər qarolsa Allah tərəfindən bir bəla gəlsin və sən gün şeytan qala qala mən niyə Allah bəndəsinə bəla normas diləsin Allahu Taala. Şeytan da cavabında dedi ki, mən ömrümdə bir dəfə əmrdən xariz oldum. Bir dəfə Allah əmr eldi ki, adama səcdə elə. Esjidul adama Adam səzdilər. Mən bir dəfə səzdə eləmədim. Ta qiyamət gününə kim Allahın lənətində nəsinə qara tutmuşam və behesdən qolanmışam. Amma sən bir dəfə bu günləri 5 dəfə Allah sənə çağırdı namaza, sən 5 dəfə səzdə etməklə idən, namaz qılmalıqdan, Allahın danışmalıqdan boyun qaçıtdın.